Aziz dostlar, her vaktiniz. Biz hazırda Almanya'nın Baden-Württemberg ve Bayern eyaletinin birleştiği noktada yerleşen Neu-Ulm şehrindeyiz. Yani Yeni Ulm şehrindeyiz. Burada iki farklı cihet var. Ulm ve Yeni Ulm'u karıştırmamak lazımdır. Çünkü Ulm yerleşir Baden-Württemberg eyaletinde, Yeni Ulm ise, Neu-Ulm ise yerleşir Bayern eyaletinde. Buraya gelme nedenimiz Azerbaycan tarihinin en önemli şahslarından biri olan Fethullahbəyli Rəngizkini ziyaret etmek olup onun mezarını ziyaret etmek. Elbette ben eşitlendə ki Abdurrahman Fethullahbəyli Rəngizkini onun kardeşinin mezarı məhz bu şehirdədir. Mütləq düşündüm ki yaşadığım Tübingen'dan bura gəlməliyəm və bu önemli şəxsləri onların mezarlarını ziyaret etməliyəm. Ziyaret etmək bizim borcumuzdur o səbəbdən. Dolayısıyla değerli dostlar, eğer sizlerin de yolunuz buradan düşerse mütlak Yeni Ulm şehrine gelerek şehir mezarlığında yerleşen Fethullahbəyli Rəngizkinin mezarını ziyaret edebilirsiniz. Bir növbəsində bu bir borçtur. Ve sizin de bildiğiniz üzere Fethullahbəyli Rəngizki 2. Dünya Müharibəsində Alman ordusunda Azerbaycan Legionu'nun rəhbəri oldu. Ve çok önemli yerlere gelip çıkmış insanlardan biridir. Məhz mənə elə gəlir ki, biz Azərbaycançılıq məhkürəsindən çıxış eləyərək Azərbaycan tarixinin ən önəmli və fərqli qütüblərində yerləşən insanları bir araya gətirməyi bacararaq həmrəli yoxdur. Bacararaq həmrəliyimizi nümayiş etdirmək. Və bircə şeydə vurulamaqda fayda var ki, Almanlar Fethullahbəyli Rəngizkiyə çox ciddi mənada, çox ciddi və olduqca saygıdəyər yüksək hörmət nümayiş etdirirlər, hörmət göstərirlər. Baxın, burada almanca yazılıb məzarın üzərində, siz yəqin görürsünüz, Hier ruhen im Frieden die Bruder. Burada bir qardaşınız uyumaqdadır. Şəklində bir lövhədə yazı yazılıb, fikirlər var, cümlə yazılıb. Və eyni zamanda bir təsadüfü də qeyd eləmək istəyirəm. Biz bu məzarı tapmaq üçün məzarlığa daxil olanda qırıq almancamızla, çox belə kiçik, zəif almancamızla, azacıq almancamızla bu məzarı necə tapa bilərik deyə soruşduğumuzda əlimizdə fotoqraf var idi. Çox üzr istəyirəm, əlimizdə foto var idi. Onu göstərdik. Fotonu göstərdiyimiz anda adam həmən tanıdı. Adam hemen mezarlığın nerede olduğunu, harda olduğunu bize gösterdi. Ve aslında bunun özü de bir göstericidir. Bunun özü de bir ölçüdür, meyardır. Odur ki, buradan bir daha Fethullahbəyli Rəngizkinin mezarında olduğumuzu size bildirmek istedik. Yeni Ulm şehri, Bayern eyaleti karıştırmamak lazımdır. Yeni Ulm var, Ulm var. Yeni Ulm Bayern eyaletindedir. Ulm ise Baden-Württemberg'e bağlıdır. Yeni Ulm şəhərində şəhər qəbristanlığında Azərbaycan tarixi şəxslərindən biri olan Fethullahbəyli Rəngizkinin məzarını ziyaret etdik. Öz hörmətimizi, öz sayğımızı, təzimimizi nümayiş etdirdik. Bu dəyərli şəxsin xatirəsinə. Allah rəhmət eləsin. Allah Azərbaycana hər zaman belə dəyərli, belə qiymətli insanlar qismət eləsin. Elə düşünürəm ki, Azərbaycan xalqı böyük xalqdır və hər zaman belə tarixi şəxsləri yetişdirəcəkdir. Görüşənə dək sağ olun.